O qəhrəman Cərbəla xanım Zeynəb salamullahə əleyha Cəndi qabağatı idi qardaş Hüseyn bu səhrada biz niyə dayana? dedi bacı Zeynəb Anamın yadigarı Bu o yerdir ki, Cəddim Rəsulullah xəbər vermiş bizim qanlarımızın axan yeri, bizlərin qətlə keçiriltdiyi, şəhid olduğumuz yerdir. Və 1000 nəfərli süvari ilə bu Beydullah ibn Ziyadın göstərişi ilə xürr ibn Yasin də riyahi İmam Hüseyn əleyhissalamın özünün və yarı Ənsarının Kərbəladə ilk qabanı kəsər. Ömərilmisə 30.000 72 nəfərə o qədər göstərici də say qarşı durmaq İmam Hüseyn alayihissalam və yaru Ənsarını fərman vermişdilər ki, sudan ayırsınlar. Bu min nəfərlik süvari ilə Fəratın bir qolu ki, gedənlər görürlər, o yaxınlıqdan keçirdi, səd çəkdilər. Doğrudan ağır bir məsələdir. Su, bilirsiniz, xanim Zəhra salamullah alayha'nın bir neçə mehriyəsi olub, həzrətlə alayihissalam mehriyyə olaraq gəlin o qonağa verib onlardan da biri su idi. Yəni su Mehriyyə xanım Zəhra salamullahı aleyha olaraq amma bu ümmət xanım Zəhranın mehriyyəsi olan suyu onun balalarının özünə bağladılar. Ordaçı qaldı. Qoşun gələndən Öməri ilə Sədd qoşunu yerləşdirdikdən sonra qərar oldu ki, səhvəşələk və İmam Hüseyni və yarı Ənsarını qətlə yetirələr. Muhacir adlı ravi deyir, mən gördüm Hürri ibn Cəzidir yahi çox təlatutdadı. Çox narahatdı, bədəni əsir. Ömər ibn səddə ləənətullah əleyh çi fərman verdi, dəstur verdi İmam Hüseynin xeymələrini qara təliyələr və onları şəhid eliyələr, balalarını əsir edələr. Bu muhacir deyir, mən gördüm hüzün bədəni əsər. Bu mühafizir gəldim dedim ki hər məyəm savaştan mı sənin bədənin əsir? Əgər soruşsalar Ərəbdə Kufədə ən cəcəətli, ən qeyrətli, ən cömərd qəhrəman kimi hamı sənin adını çəkərsən. Niyə belə lərzəy eləyirsən? Niyə bədəninə bu əsmədə şü? dedi mühafizir. Mən bilmirdim. Peyğəmbərin balasını qətlə yetirəcəklər. Mən qalmışam indi iki yol ayrılığında. Cəhənnəm ilə cənnət arasında. Çünki bunların burada saxlanmasında ilk şəxsiyyət mən olmuşam. Mən indi özümü bağışlayıb bilmədim. Gəlir də həmin Röməli və Səhəb deyir mən bilsəydim əgər sən peyğəmbər balasına özünü nəre edəcəksən? Mən ilk gündən suyu olar özünə bağlamamısan. Tarix yazarlar yazır. Qoşundan ayrılır. Öz oğlu oğlunun adı əli olur. Əli və bir də xadimi qulamı xidmətçisi yanında. Oğluna deyir oğlum mən ki qalmışam cənnət cəhənnəm arasında. Əyər Ömər ibn Sədin, ibn Ziyadın, Yazid ibn Muaviyənin göstərişi altında qala qorşunda qalsam, ölsəm də, ölməsəm də mən cəhənnəmdə yol alacam. Amma peyğəmbər balasının, əgər mən tərəfində olsam, əhli bəhist olacam. Mən öz yolumu seçirəm. Mən əhli cəhənnəm olmaq istəmirəm. Ceydan, atasının getmə xəbərini eşidən oğlu deyir ata mən də səndən gəlirəm qulu xadimi deyir mən də səndən gəlirəm ayrılırlar o zaman deyir əlini boğumu bağlayın qolunu bağladır başmaqlarını boynundan asdırır acizana zəlil və gözünü də bağladır ki mən imamın səyhinə gözünə baxa bilmərəm xəzalətliyəm çünki onun başına gələcək Yar ü ensarının başa gələcəyi mən yahatmışam, mən törətmişəm. Deyir gözmüdə bağlayın. Qollarını da bağladır. Əlinin qolunun üstünə qılınc qoyur, bir də Quran qoydurur. Və boynuna da zəncir salır. Xadiminə deyir ki, boynuma zənciri ataraq məni İmam Hüseynin xeyməsinə doğru apar. Elə ki oğlu və bir tərəfində də qulamı. İmam Hüseynin xeyməsinə doğru gələndə İmam Hüseynə xəbər verirlər. Yəbna Rasulullah, ya Əbu Abdullah. Hür qəniyə doğru yaxınlaşır. Hürrün adını eşidəndə o balaca körpələr hamısı qorxunla titrəşirlər, elə bilirlər səfliyə hücum edirlər. Opaq olsun çörpələr hamısı xanım Zeynəb salallahu alayhi onun ətrafına yığılışır. İmam Hüseyn alayhissalam xeyimədən çıxanda görür. Höv gözü bağlı, qolunda zəncir, qılıç və Quran olaraq yaxınlaşanda İmam Hüseynin ətrindən hiss eləyir və söyləyir ki mən xəcamətliyəm gözümü bağlamışam gözüm gözə baxa bilməz deyə bu qılıncla ya boynumu vur, ya da bu Qur'anə xatir məni bağışla İmam Hüseynəli (s.a.) ilk öncə gözünü açdırır deyir əgər mənim xətam keçləsi qüsurum bağışlanlassıdsa bu Qur'anə xatir keç və bağışla yox əgər bağışlanacaq deyilsə Bu qanlı səlamərlə yan boynumu var. İmam Hüseyn əleyhissalam onun qolunu açdırır və buyurur: "Bu bir qapıdır, Kəram qapısıdır. Hər kəs əgər tətalsın başa düşə, biz keçərük, Allah keçər." Və bunu eşidən Hür ilk sözü bu olur: "Ya Əba Abdullah, hər millit olub və mən tövbə ilə sam Allah məni bağışdırır." Əgər tövbə ilə səm Allah bu tövbə gecəsidir. İstirəm bilək ki, əgər bir nəfər İmam Hüseynin və onun balalarının üzünə su yolunu bağlayan, əgər tövbə etsə Allah bağışdasa, biz nə İmam Hüseynin nə onun balalarının yoluna su bağlamamışam, yolum bağlamamışam. Günahkar da olsam, gəlmişik deyə Allah bilirəm günahkaram. Əbə sənin istəyin Hüseynov məclisinə gəlmişəm. Gəlmişəm səhvlərimi düzəldim. Gəlmişəm bir daha tövbəmi təzəliyəm. Hər rəbini gəzidir riyahi eşidəndə ki, bəni tövbə eləsən bağışlanarsan, dedi ya Əbə Abdillah, səndən tək bir istəhib var. Mən xata alətliyəm. İcazə ver meydanə ilk mən gedim. İlk mən şəhid olub, ilk qətlə yetirilən mən olub və bu qətlə yetirməyimlə mən toxdayaram, vicdanım rahat olar ki, qismən də olsa mən öz günahımı, xətanı yumuş və bağışlatmış olam. İmam Hüseynin icazəsi ilə meydanə gəlir. 40 nəfərə yaxın Öməri ibn Sədin, o məlعون ibn Ziyadın yəzridib ibn Muaviyənin qoşunundan qətlə yetirir və Sonda bunu yaralıyılar, hürrübni yəziydi riahi. Atdan düşür, İmam Hüseyn əleyhissalam onun baş üstünə gəlir. Bax, bir şəxs məsumlarda kinçüdurət olmaz. Əgər xata nöqsanı olsa, bağışlanmaq istəsələr, onlar bağışdıyarlar. Elə ki, başı üzərinə gəlir, baş nahiyəsindən yaralanmışdı. Həzrət öz dəsmalını onun alnına bağlayır. Deyil, hər kəs nə zaman bu dəsmalı açarsa, dəsmalı açarsa qan davam eləyər, axar. Dəsmalı bağlayır və Hürri öz tayfası gəlir. Kərbəllanın yaxınlığındadır, 5-6 kilometr məsafədədir ki, zəvvərləri bilirlər, ziyarətdə olanlar görüblər. Və o məşhur hadisəni də bilirsən, bunu deyən o Şah İsmail Xətayi çi xətayə, xəta etdim ləqəbin götürür. O ki, İmam Hüseynəli (s.a.) hürrə dəsmalını bağlamışdı. Bir zaman hakimiyyəti dövründə Şah İsmail Xətayi hürrün qəbrini açdırır. Və açdırdıqda cəsədi qəbrə necə qoyulub o cür görür. Və İmam Hüseynin O dəsmalı ki hürcün başına bağlayıb onu götürür və qan başlayır axmağa. Başqa dəsmallarla əvəzleyəndə qan dayanmır. İstənil təbərrüç olara, Cünəhəlbeytə məhəbbəti, mənəfəti olan bir şəxsiyyət idi və çəs mədəkdə qan dayanmadığıda yenidən həmin dəsmalı bağlayırdlar.